Bakının ən böyük kəndlərindən birinə üz tutduq. Biz Maştağadayıq. Maştağa qoşularının düşmənlə mübarizəsi. Maştağa örüşündən ermənilər keçsəydi, həmin xanımlara xəbər göndəriləcəkdi ki, özünüzü dənizə atın. Qədimliyi ilə göz oxşayan qum hamamı. Bu qum hamamı yerin altından aşkara çıxmışdı. Maştağa deyəndə yada düşən meyxana sənəti. O vaxtları əntiqə çağ var idi. İnsanlar niyə hələ də çıldağa üz tuturlar? Özünü yandıran meyxanaçının acı həyat hekayəsi. Adam öldürən adam özünə bir qəst fikrində olur həmişə. Bu bazar 18.30-da Bakı gündəliyində Tural Əsədovun təqdimatında.